Yan xətt hakimlərindən biri üçü də bu gün çox əlamətdar gündür. Kamran Bəyrəhimov oyunun baş hakimidir. O bugün Azərbaycan Premier Liqasında debüt edir. Özü də belə bir vacib qarşılaşmada liderin oyununda, Qarabağın oyununda və yan xətt hakimləri Zöhrab Abbasov, Vüqar Bayramov, Zöhrab Abbasov da onun üçün də bugün debüt oynadır Azərbaycan Premier Liqasında. Qəbələnin hazırda olduğu qapının arxasındakı tribunalarda bir qədər boş yerlər var, amma buna baxmayaraq hələ də azarkeşlər stadiona gəlməkdə davam edirlər. Əlbəttə ki, düz oyun pazar ertəsi gününə təsadüf edib, amma əla bir hava var və xüsusən Qarabağ kimi bir komandanın sol cana doğru ötürmə. Omar Hani topu qəbul etdi sol canda və irəli dövrələn Murada var. Rafael Uçik de irəlidədir. Qapı qarşısı ötürmə. Şarutin çıxışda yaxşı oynayır. Top Qarabağ futbolçularında da rakib oyunu saxlamır. Vershevic, Patrik Andrade. Uzaqdan qapıya zərbə var. Nicat Behbaliyev. Əla sev Nicatdan. Epizodun təkrarına Andrade təxminən 27 metr məsafə olar və Nicat Behbaliyev. Zubir top ələ keçirdi. Zubir ötürmə verdi. Vershevic və Nicat Behbaliyev. Təkrar zərbə olacağımı. Renato da uzaqlaşdırır. Şahrutin ileri çıxıb topu götürür. Orada qapçıya qarşı hücumda qeyd alınır. Abbas Şenab. Asif Əhmədov topu ələ keçirdi. Asif irəliyə doğru ötürmə. Omar Hani. Omar Hani qaçır topun arxasınca. Almeyda gəldi. Omar Hani cəlmək rəcəsində daxil. Hani topu aparır. Qapı qarşısına ötürmə verir. Amma Şahrutin. Bunu topa daha tez çatır. Və Şahrutinə qarşı qayda bozuntusu. Dövlan Muradov çatmadı. Baxırıq episodun təkrarına. Hani keçdi. Almeydanı cəlmeydançasına daxil oldu. Aha, ötürmə deyildi. Bu ötürmə deyildi. İndi episodun təkrarına baxdıqdan sonra gördüm. Mən sadəcə ayağına top deyərək sıçradı. Almeyda orada mani oldu. Omar Haniyə və Haniyin ayağına top deyərək sıçradı. Kadi Borges ona daxil olur. Qurban Qurbanov. Təhlükəli vəziyyət yaranır. Qarabağın cəl meydançasında indi yenidən mübarizələri utduqdan sonra indi isə Ülvi İskəndərov unikal göstəricəli Malik Ülvi İskəndərov meydana çıxır və biz təkrar izləyək. Buran üstdən yəqin ki daha yaxşı görünəcək. Yox. Ferran Lopez. Zubir ilə gedir, Torala qaytara bilər topu Zubir. Zubir yox, fərqli qərar verdi. Andrade, Nicat Behbaliyev. Şeydaev. Uzaqda qapıya zərbə yenə də Nicat Behbaliyev. Növbəti dəyişiklik. Patrik Andrade'nin zərbəsi. Nicat bu topu qaytardı. Patrikə heç kim mane olmurdu. Tam tək buraxmışdı onu. Qəbələn futbolçuları Övlan Muradov meydandan çıxır. Oyunun 68-ci dəqiqəsi cəl meydançasında yerə yıxılır və Şahrutin topu meydandan kənara vurdu. Baxaq, təkrara nə baş vermişdi orada. Aha, şilə vurdu keyfiyyətin özünə. Var sistemi əslində belə şeylər üçün lazımdır. Var sistemi belə anlar üçün lazımdır. Fevralda yəqin ki, artıq Azərbaycan Premier Liqasında var sistemi olacaq da bu açı aşkar şillə idi və Patrik Andrade bıraxdı topu Kadi üçün. Kadi topu Patrik Andrade'ye tərəf ötürür. Andrade ötürmə cəl meydançasına. Başla qapıya zərbə. Top qapıdan al keçir. Baxırıq təkrara. Andrade çox yaxşı ötürmə verdi və bir anlıq da orada Murad Musayev Vacini bıraxdı. Gözdən qoydu və İbrahim Vacinin vurduğu top qapıdan aralı keçdi. 3 dəqiqə əlavı oldu. Ülvi İskəndərov. Murad topu irəli göndərdi. Toral Bayramov.
Artık 3 dakika tamam olur ve hakime final kutu seslenir. Qəbələ Qarabağ maçında qalib müəyyənləşmir hər iki komanda. Bir xalla kifayətlənir ama bu elbette ki Qəbələ üçün mən deyərdim ki qələbə bərabər bir heç-heçə